Bugün Cümhuriyyət Bayramı ilə əlaqədar müxtəlif müxalif partiyalar Məmməd Əmin Rəsulzadənin Novxandakı abidəsini ziyarət ediblər. Müsavat və Azərbaycan Xalq Cəbhəsi partiyalarına yürüş zamanı polis tərəfindən zorakılıq tətbiq olunub. Həmin görüntüləri təqdim edirik. Gəlin tez gəlin ki, qırğınlar burada. Yaxşı oldu oldu. Gördüyünüz kimi açıq şəkildə tədbirə zorakı müdaxilə elədilər və yürüşün keçirdiyimiz yürüşün başlaması imkan vermək istəmirlər. Buna baxmayaraq biz yürüşü keçirdik. Polis tərəfindən açıq zorakılıq oldu. Mənim özümə də zor tətbiq olundu. Heç bir əsas olmadan, tədbirin qarşısını almağa çalışdı və planlı şəkildə təxribat törədilməyə çalışdı. Neçə nəfər həbs olundu, Fuad bəy? Bir neçə nəfər həbs olundu, 5-6 nəfər həbs olundu.